Enneagram tipləri haqqında məlumat verəcəyimiz YouTube videomuzun 7-ci bölümünə xoş gəlmisiniz. Bugün sizinlə Enneagramın 6-cı tipinin əsas xarakteri xüsusiyyətlərindən danışacağıq. Gəlin görək, bəs sizdə və yaxud da ətrafınızdakı insanlarda bu xarakterik göstəricilərdən də varmı? Tip 6-lar əsasən hər şey barədə tam, dəqiq məlumat əldə etmək istəyən və eyni zamanda təhlükəsizlik, güvən, etibarlılıq axtaran insanlardılar. Tip 6-lar eyni zamanda çox məsuliyyətlidirlər. İşləri dəqiq və detallı şəkildə görməyə çalışırlar. Yarımçıq buraxmağı heç sevmirlər və hər şeyi idarə etməyə çalışırlar. Tip 6-lar üçün güvən, etibarlılıq mərkəzi çox önəmlidir. Ağıllı, iradəli, qərarlı insanlarla olan münasibətləri tip 6-ları daha cəsur və enerjili eləyir. Tip 6-lar həm pozitiv düşündükləri ilə bərabər, yəni paralelində neqativ də eyni zamanda düşünə bilirlər. Məsələn, deyək ki, bir tətil planlayırlar. Onlar bu zaman havanın yaxşı olduğunu pozitiv olaraq düşündükləri ilə bərabər paralelində potensial riskləri də nəzərə alırlar. Sevdikləri, güvəndikləri insanlarla münasibət zamanı fədakar, qoruyucu və sahiblənici davranmağı sevirlər. Lakin qarşı tərəfdən hər hansı bir zədələyici hərəkət gördükləri zaman onlar bu etibarı qoruyub saxlamağa çalışırlar. Çünki qarşılıqlı məsuliyyət onlar üçün böyük motivasiyadır. Tip 6-lar həm də bir çox mövzu ilə bağlı məlumat toplamağı, öyrənməyi çox sevirlər. Onlar çoxlu informasiya toplayaraq özlərini eyni zamanda güvəndə hiss edirlər. Hətta məlumat azlığı hiss etdikləri zaman yenidən araşdırmağı və daha çox məlumat, informasiya toplamağı sevirlər. Stres vəziyyətində güvən, etibarlılıq və təhlükəsizlik hissini itirdikləri zaman onlar qərar verməkdə çətinlik çəkirlər. Və bu zaman isə onların davranışlarında şübhəci yanaşmalar və geri addım atmalar ön plana çıxır. Əziz tip 6-lar, sizə verəcəyimiz bəzi kiçik tövsiyələrimiz var və bunların sizin işinizə yarayacağınızı düşünürük. Özünüzü rahat hiss etmək üçün kiçik risklər edin. Güvəndiyiniz, etibar hiss etdiyiniz insanlarla açıq danışın və hər şeyi idarə etməyə çalışmayın. Bütün bunlarla yanaşı istirahət edin, nəfəs alın. Hər şeyi planlamağa çalışmayın, çünki plansızlıq da yeni fürsətlər açır. Bəzən sadəcə inanın və addım atın. Əgər sizin də ətrafınızda bu xarakter göstəricilərdən olan insanlar varsa, videoları onlarla bölüşməyi unutmayın. Növbəti videolardan xəbərdar olmaq üçünsə kanalımızı izləyin. Hələlik!